Hey, başını sen basar mısın? Burha! Nasıl sağlayabilirsin? Qorxma oğlum, qorxma əzizim. Hər şey yaxşıdır, narahat olma. Sən evdəsən, sən evdəsən, özvə gəl. Necə də, axmaqam, nankoram. Mən hər şeyi pis vəziyyətə salmışam. Mən sinizinizi qarı eləmişəm. Oğlum, indi əsas məsələ dincəlməkdir. Dincəl, çalış yat. Gəl uzadam sən. Gəl. Gəl. Sən artıq evdəsən. Narahat olma. Sakit ol. Sakit ol. Gəl. Kasıb bir adam öz ağasından böyük məbləğdə pul borc aldı. Ağa ondan pulu ödəmisini tələb edəndə adam ondan möhlət istədi. Ağa adamı rüsvəy etməmək üçün ona mərhəmət göstərdi. Bundan dərhal sonra adam ona kiçik bir məbləğ borclu olan adamla qarşılaşdı. O şəxs biraz möhlət istədi. Lakin adam qəzəbləndi və o şəxsi alçaltdı. Ağa baş verənlərə eşitdi və ona borclu olanı hər bir qəpiyi ödəyəni kimi zindana göndərdi. Bəli. Eləş, eləş, eləş. Necəsən? Yaxşıyam. Əmi, mən heykədəş adam olmaq istəmirəm. Nə hekayə? İncədə mən oxudun hekayəni deyirəm. İnsan dediklərinin... Adam çox bağışlanır, amma heç kəsi bağışlamır. Mən o adam olmaq istəmirəm. Yaxşı. Onda gəl, belə danışaq. Sən atanın yanına mütləq getməlisən. Amma... Mən bağışlamağı bacarmıram. Azər, oğlum. Biz... Allahla sülhdə olanda bağışlaya bilirik. Bu mütləq lazım. Bu düzdür ki, sən bağışlayan Allahsan. Mən atamı bağışlamaqdan kömək elə.
Hə, ana. Atanın vəziyyəti yaxşı deyil. Qorxuram ki, o iş sabaha sağ çıxmaya. Nə olar oğlum, evə gəl. Nə? Yaxşı, yaxşı, gəlirəm, yaxşı. Azər, tanıdın? O bütün ömrü boyu bunu saxlayıb. Bəli, onun sevgisi sənə qarşı tükənməz idi. Və mən əminəm ki, bu sevgi sona qədərdir. Əminsən elə fikirsən. Bəli, çünki o bunu mənə vermişdi ki, sən hazır olanda sənə verim. O özü isə barışmaq istəyini sənə deyə bilmədi. Allahla söhbət olmaq. Bu həqiqətən mümkündür. Bugün akar dünyada vasitəçi olmadan Allahla sülhə nail olmaq olmaz. Vasitəçi kim ola bilər? Qurani Kərimin İmran surəsində yazılıb ki, İsa Məsih Allahla insanlar arasında vasitəçidir. İncildə isə yazılıb ki, İsa Məsih insanları Allahla sülhə aparan yoldur. İsa Məsih son qurban idi. Bizimlə Allahın arasındakı günahlarımızı yuyan qurban. Bizə isə sadəcə bunu qəbul etmək qalır.
Bağışla məni. Söz verirəm ki, bundan sonra hər şey başqa cür olacaq. Oğlum, qoy sənin, nəslin həqiqətən tonqalın üstündən tullanan nəsil olsun. Salam, Nərgiz. Bağışla mənim. Mən səhv etmişəm. Ümid edirəm, biz bir gün yenidən dost ola bilərik. Oğlum Azər, saxladığın incikliklərin əziyyətindən azad ol.